Prinsipcə sakit insanam. Müsahibələrimdə daxil olmaqla dəfələrlə demişəm ki, istənilən dövlət adamı, xüsusən də dövlətdə birinci şəxs vəzifəsini icra edən şəxs emosiyalarını gündəlik vəzifələrindən kənarda tutmalıdır. Qalatv Qafqazinfo-ya istinadla xəbər verir ki, bu fikirləri Azərbaycan Prezidenti İlham Əliyev Rusiyanın nasional nayatlarına, Milli Müdafiə Jurnalına verdiyi müsahibədə deyib. Əlbəttə, hər bir insanın emosiyaları var və təbii olaraq onları bu və ya digər şəkildə təzahür etdiririk. Lakin işlədiyim uzun illər ərzində yəqin ki, özümdə emosiyalardan yayınmağa imkan verən keyfiyyətlər inkişaf etdirmişəm, deyə İlham Əliyev qeyd edib. Müğənni İbrahim Borçalı bir il əvvəl avtomobil qəzasında dünyasını dəyişən oğlu ilə bağlı paylaşım edib. Qalatv xəbər verir ki, sənətçi rəhimin şəklini yayımlayıb. O, 1-3 ay olur, elə bil bir aydı, nur üzlü oğlum deyə əlavə edib. Qeyd edək ki, Rəhim ötən il Gürcüstanda avtomobil qəzasına düşüb. O, elə hadisə yerində dünyasını dəyişib.